Prezident İlham Əliyev yeni hərbi hissənin açılışında iştirak edib. Ölkə başçısı hərbi hissədə yaradılan şəraitlə tanış olub. Prezident İlham Əliyev Moskvaya gedir. Ölkə başçısı Rusiyada keçiriləcəyi futbol üzrə dünya çempionatının Moskvadakı açılış mərasimində iştirak edəcək. Açılışda Ermənistanın baş naziri Nikol Paşinyan da iştirak edəcək. Novruz Məmmədov Fransaya səfərə getdi. Başnazir Bakının Expo 2025 Ümumdünya sərgisinə namizədliyi münasibəti ilə keçiriləcək təqdimat mərasimində iştirak edəcək. Ermənistanda etiraz aksiyası başladı. Səhər saatlarından etibarən yollar bağlandı. Onlar şirkətdən məşğulluq tələb edirlər. Hansı icra başçısının fəaliyyəti tənqid olundu? Bakı Şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsinə təyinatın olacağı gözlənilirmi? Növbədən kənar parlament seçkisinə gedilməsi real görünürmü? İqtisadçı Vahid Əhmədov açıqlayır. Bu və ya digər maraqlı xəbərləri Axarazda oxuya bilərsiniz.